Sabahınız xeyir olsun değerli izleyicilerimiz, gününüz aydın olsun, gözel bir gün dileğiyle günümüzə start verdik. Saat 7:00, həmkarım Nermin ve mən karşınızdayıq. Bugün de kifayet kadar aktual olan mövzuları gündeme getirmeye çalışacağız. Size de ne maraqlıdırsa, ne sizi düşündürürsə, ne narahat edirsə bizim sosial media hesablarımızdan bize yazabilirsiniz dostlar. Sabahınız xeyirli olsun, əziz həmvətənlər, hər birinizi salamlayırıq. Sizə xeyirli sabahlar arzulayırıq. Gününüz uğurlu keçsin, xoş keçsin, ruzili bərəkətli keçsin. Və elə 3 saat ərzində şahid artıq vurğuladığı kimi sizinle olacaq. Bir-birinə maraqlı mövzularımız var. Yeri gəlmişkən 29 fevral tarixini yaşayırıq. Fevralın son günü. Fevralın son günüdür və nadir hadisələrdən biridir. Çünki 4 ildən bir biz bu tarixi yaşayırıq. Və 29 fevral tarixində nələr baş verir? Ümumiyyətlə, komandamızda görəsən fevralın 29-u doğum günü olan var? Komandamızda yoxdur, ama fevralda doğum günü olan operatorlarımızdan var ki, biz onu unutmuşduq. Gec də olsa indi təbrik edirik. Fevralın 29-u əslində mənə maraqlıdır ki, kimlərinsə bax doğum günü olur da. Onlar ümumiyyətlə necə qeyd edirlər? 4 ildən bir olurmuş. Ancaq 4 ildən bir qeyd edirlər. 28-i də 29-u da doğulan insanlar 4 ildən bir. 28-i aydındır ki, hər il var da 28-i. Daha doğrusu 29-u bəli. 29-u tarixində indi hesab edirəm, mən oturub gözləyəcəm ki, 4 ildən sonra mənim doğum günüm olacaq. Əslində heç bu da ədalətli deyil, yeri gəlmişkən. Yəni 29-u mənim doğum günümdürsə, nə bilim, ayın 1-i mi qeyd etmək lazımdır, yoxsa elə 28-i mi qeyd etsə daha yaxşıdır? Adətən deyilə daha tez qeyd etməlisən. Ya 4 ildən bir doğum günü qeyd eləmərəm heç vaxt. Mən də qeyd eləmərəm. Hər il qeyd eləmək lazımdır bunu, bəli.